Salam, hər vaxtınız xeyir olsun, əziz yoldaşlar. Ümid edirəm ki, hər biriniz yaxşısınız. Bilirsiniz ki, bizim bu dərsimiz Python proqramlaşdırma dili üçün nəzərdə tutulub. Yalnız və yalnız Python proqramlaşdırma dilinin tədrisini öyrənmək üçündür. Həm müəllimlərin işə qəbulu, həm sertifikasiyaya hazırlaşan müəllimlər burada öyrəndikləri ilə MIQ imtahanında, sertifikasiya imtahanında Python ilə bağlı olan testləri rahat şəkildə belə deyək də, yaza biləcəklər. Əsası ondan ibarətdir ki, bəzi yoldaşlar soruşur ki, müəllim, bəs abituriyentlər üçün, əslində bilirsiniz ki, abituriyentlər üçün də Python proqramlaşdırma dili, yəni müəllimlərin işə qəbuluna düşən səviyyədə düşür, hətta bəzən ondan asan düşür. Sadəcə orada 2 dənə kodlama sualı var, yəni 2 dənə kodlaşdırmaya aid olan, belə deyək də, testlər var. Kodlaşdırmaya aid olan testlərin də yazılması, yəni müəyyən kodların əmələ gətirilməsi, Python proqramını, belə deyək də, mükəmməl şəkildə bilənlər üçün artıq bu, yəni orada heç bir problem olmur. Mikrofonu aktiv etmək lazımdır ki, mikrofonu aktiv edin. Yəni kimə səs gəlmirsə, səs gəlməyənlər mikrofonu aktiv eləsinlər ki, yəni hər kəsə səs gəlsin. Aha, deməli, bəzi yoldaşlar soruşurlar ki, müəllim, bəs abituriyent hazırlığı keçənlər üçün proqram ödənmirmi? Əslində bu, yəni Python həm müəllimlərin işə qəbulu, həm sertifikasiya, həm abituriyentlər, yəni hər kəs üçün demək olar ki, çətinlik səviyyəsi eyni formada olur. Sadəcə məsələ ondan ibarətdir ki, abituriyentlərdə bir dənə fərq ondan ibarətdir ki, sonda kodlama var. 2 sualın blok kodunu qurmaq var. Əgər hər hansısa bir sualın təqdim olunmuş, belə deyək də, təqdim olunmuş proqramın kodunu qurmaq istəyiriksə, bunun üçün biz Python proqramlaşdırma dilinin mövzularını dərindən bilməliyik ki, onun üçün də bizə təqdim olunan kodları rahat şəkildə qura bilək. Mənim səsim gəlirmi? Mənim səsimi eşidənlər varmı, yəni aranızda? Kimə səs gəlmirsə, yəni mikrofonu aktiv və yaxud da deaktiv eləyin. Yəni məncə problem məndə olmalı deyil. Yəni mikrofonu açıb bağlayın. Yəni mikrofonu açıb bağlayın, onlara səs getsin. Yəni mikrofonu açıb bağlayın. Bunu artıq orada da qeyd etmişəm. Biz bu günləri, yəni öyrəndiyimiz Python ilə həm DİM kitabının, DİM 2023-də olan testləri işləyəcəyik, həm belə deyək də, həm bələdçidə olan Python testlərini işləyəcəyik, həm onlayn sınaqlar olacaq, həm də belə deyək də, Coderada olan testləri. Bələdçidə 500 test, Coderada 400 dənə, 900 oldu mu? DİMin kitabında da bir 200 dənə testimiz var. 1200 onlayn sınaqlarımız da hər biri bir yerdə, obşi 1500 dənə test işləyəcəyik. Yəni bu 1500 dənə testin hər birini dərindən bilən şəxs və suallarını verən, dərsdə başa düşmədiklərini soruşanlar, yəqin ki, mənə elə gəlir ki, yəni heç bir problem yaratmadan rahat şəkildə, yəni onlar da belə deyək də, bu testləri eləyə biləcəksiniz. Python proqramlaşdırma dilini məni tanıyanlar bilir. Həmişə qeyd eləmişəm ki, Python proqramlaşdırma dilinin ən önəmli dərsi məhz birinci dərsdir. Əgər bizim yəni birinci dərsimiz mükəmməl formada olarsa, heç bir problem olmadan növbəti dərslərdə rahat şəkildə öyrənə bilərsiniz. Gəlin biz yəni dərsin izahına keçid alaq, artıq dərsimizə başlayaq. Mənə elə gəlir ki, artıq hər kəsə belə deyək də səs gedir. Python proqramlaşdırma dili. Python proqramlaşdırma dili interpretasiya olunan yüksək səviyyəli və ümumi məqsədli proqramlaşdırma dilidir. Python proqramlaşdırma dili 1991-ci ildə Guido van Rossum tərəfindən yaradılmışdır. Python dilinin dizayn fəlsəfəsi boşluqlardan istifadə edərək kod oxunaqlıqlarını vurğulayır. Bu dilin əsas məqsədi, yəni onun quruluşu obyekt yönümlülüyü ilə proqramçılara xırda və iri həcmli layihələrdə aydın, məntiqli kod yazmağa kömək etməkdən ibarətdir.
Python proqramlaşdırma dilinin yaradıcısı olan Guido van Rossum hələ də yaşayır. Yəni 31 yanvar 1956-cı il, yəni doğumludur. Vətəndaşlığı Niderland Krallığı yazılır, amma hal-hazırda yaşadığı ölkə səhv eləmirəmsə Amerika olmalıdır. Yəni Python proqramlaşdırma dili 20 fevral 1991-ci ildə, yəni yaradılıb. Python proqramlaşdırma dilinin fayl genişlənməsi .py, .pyc, .pyd, .pyo ola bilər. Yəni müxtəlif formalarda ifadə oluna bilər, amma kitablarda ən çox .py sualına belə deyək də rast gəlirik. Python proqramlaşdırma dilinin köməyi ilə C++, Perl, Java, Lisp, yəni belə deyək də, bu proqramlardan, bu proqramlaşdırma dillərindən təsirlənib, yəni yaradılıb deyə bilərik. Yəni belə bir şey deyə bilərik. Platforma olaraq, yəni Microsoft Windows əməliyyat sisteminin bütün versiyaları üzərində proqramı yükləmək və onun üzərində müəyyən dəyişikliklər etmək kifayətdir. Python proqramlaşdırma dilinin bir neçə dənə versiyası var. Hal-hazırda istifadə olunan Python 3.12.3 versiyasıdır. Yəni müxtəlif cür istifadə edə bilərsiniz. Python proqramlaşdırma dilini, əgər Python proqramını kompüterinizə yükləmək istəyirsinizsə, ən sadə, yəni proqrama daxil olursunuz. Google-a daxil oluruq. Google-a daxil olduqdan sonra python.org yazaraq daxil ola bilərsiniz. Bəzi yoldaşlar sual edir ki, mütləq kompüterimizdə olmalıdırmı? Əslində olsa ziyanı yoxdur. Yəni biz burada danışdıqlarımızı daha sonra proqramda özünüz də bir dəfə üzərindən keçsəniz, mənə elə gəlir ki, heç bir problem olmadan siz onu rahat şəkildə yadınızda saxlaya bilərsiniz. Download-a vurduqda burada ən sonuncu versiya Python 3.12.2-ni görürük. Amma 3.12.2-ni yükləmək üçün əməliyyat sistemi ya Windows 8, ya Windows 10, ya Windows 11 olmalıdır. Windows 7 və Windows 7-dən əvvəlki heç bir versiyaya yükləmək, yəni bu versiyanı yükləmək mümkün deyil. İnformatika sinif kitablarında təqdim olunan versiya 3.4 versiyasıdır. Amma artıq 3.12 versiyası istifadəyə verilibdir və hazırlanan testlər də 3.12 versiyasında hazırlanmış olacaq. Burada yəni siz Python ilə bağlı olan, daim inkişafda olan məlumatları da buradan, bu saytdan əldə edə bilərsiniz. Mənim kompüterimdə Python var deyənə mən birbaşa Python'ın yəni üzərinə vururam və qarşımda açılır. Qarşımızda açılan bu pəncərə, baxın, idle shell 3.12.2 yazılıbdır və bura olacaq interpretator. İnterpretator o deməkdir ki, biz yəni bir sətri yazacağıq. Əgər həmin sətr səhv yazmışıqsa, onda növbəti sətrə keçəndə bizə xəta verəcək. Amma düz yazmışıqsa heç bir problem yoxdur. Növbəti sətirləri alt-alta yaza bilərik. Yəni interpretator yazdığımız sətirləri tək-tək yoxlayır. Əgər hansısa bir sətirdə yanlışlıq varsa, onda növbəti sətirdə bizə xəta verir. Ancaq biz fayl menyusu və new file'dan istifadə edərək, yəni burada yazdığımız kompilatorda yazacağıq. Bu hissədə isə bütöv sətirləri yazırıq. Bir neçə dənə sətri yazdıqdan sonra proqramı çalışdırırıq və proqramı çalışdıranda bizə əgər xəta varsa, həmin xətanı bizə qeyd etmiş olacaq. Əks halda isə, yəni o bizə belə deyək də bu xətaları göstərmir. Yəni belə deyək də, əgər səhvimiz yoxdursa heç bir problem olmayacaq və kompilatorda işləməyin əsas üstünlüyü ondan ibarətdir ki, o həm də belə deyək də, belə deyək də, təkrar səhvləri düzəltməyə icazə verir, amma interpretatorda düzəltməyə icazə vermir. Biz ilkin olaraq interpretatorda işləyəcəyik və ilk dəfə çağırış, bu 3 dənə düyməni çağırış işarəsi görürük. Yəni 3 dənə böyük işarəsi çağırış rolunu oynayacaq. Python proqramlaşdırma dilində menu sətrindən Options, bir də Windowsda, yəni 3D həmin o belə deyək də idle shell-i göstərəcək, amma Options-da konfiqrasiya idle var. Yəni bunun parametrlərini dəyişdirə bilərsiniz. Qarşınızda belə setting pəncərəsi açılır. Bax buradan təqdim olunan yazı baxın formasını dəyişdirə bilərsiniz ki, məsələn hansı yazı formasında əks olunur. Siz dəyişdirdikcə baxın burada onun sadəcə xarici
görünüşündə dəyişiklik baş verir. Məsələn, hər müəllim bir yazı formasında yazır ki, onların testləri, yəni qarışıq düşməsin. Məsələn, hər müəllimin bir özünə aid üslubu var. Mən də məsələn seçdiyim yazı forması adətən Cambria-da qoyuram. Mənə o xoş gəlir. Highlight rejimində isə siz, burdan müəyyən bir ifadələr əlavə edə bilərsiniz. Məsələn, arxa fon kodu background seçirsiniz, choose, color full seçib, məsələn, arxa fonu tutalım ki, yaşıl rəng seçə bilərsiniz ki, bütün məlumatları baxın arxada yaşıl rəngdə əks elətdirsin və yaxud da ki, kodların rənglərini seçə bilərsiniz ki, məsələn, def yazanda bu rəngdə olsun, return yazanda yaşıl rəngdə, dəyişənlər məsələn hansısa bir rəngdə. Yəni hər bir komanda üçün rəngləri buradan daxil edə bilərsiniz. Keyringdə isə biz, yəni yenə də burada daxil eləyəcəyimiz məlumatlarımızı görə bilərik. Windowsda biz tabulyasiya boşluqlarımızı görə bilərik ki, yəni deyirik ki, qoşa nöqtədən sonra məsələn, növbəti sətrə keçəndə müəyyən qədər məsafə versin. Onu burada standart halda 4 göstərir, amma bunu burdan 10-a qədər istədiyiniz ölçünü aktivləşdirə bilərsiniz. Mən standart halda olan vəziyyəti istifadə edirəm. Yəni burada bizə standart halda təqdim olunan xüsusiyyətləri özümüzünkiləşdirmək tapşırılır. Biz Python proqramlaşdırma dilində hansı sətirdə yazı yazırıqsa, yəni kursor orada yanıb sönür. Yəni kursorun yanıb sönməsi onu göstərir ki, daxil edilən məlumat buradan yazılacaq. İlk öncə Python proqramlaşdırma dilində dəyişənlərin adı ilə bağlı olan məlumatları təqdim etmiş olacağıq. Dəyişənin adı deyəndə, yəni dəyişənin adı riyaziyyatda da var bu, informatikada məsələn məntiqi əməllərdə də var. Python proqramlaşdırma dilində HTML-dən fərqli olaraq burada böyük hərflərlə kiçik hərflər biri-birindən fərqlidir. Yəni böyük A tamamilə başqa cür yadda qalır, kiçik A isə tamamilə başqa cür. Təsəvvür eləyək mən yazmışam, kiçik A bərabərdir 4 yazmışam. Burada kiçik A olacaq dəyişənin adı, bərabərdir işarəsi mənimsətmədir. Yəni A dəyişəninin qiymətini 4-ə mənimsədir. Deməli burada dəyişənin adı olacaq A hərfi. Deməli, əlifbada istifadə olunan hərflərin hər birini dəyişənin adı kimi istifadə edə bilərik. Eyni zamanda böyük hərfləri də dəyişənin adı kimi istifadə edə bilərik. Burada böyük A dəyişənin adı, bərabər işarəsi mənimsətmə, 9 isə onun aldığı qiymət olmuş olacaq. Biz təkcə hərflər yığnağı yox, hətta sözlər yığnağından ibarət informasiyanı da dəyişənin adı edə bilərik. Məsələn, salam sözü bərabərdir 4 yaza bilərəm. Burada dəyişənin adı salamdır, onun aldığı qiymət isə 4 olmuş olacaq. Bəzi yoldaşlar sual verir, müəllim, Python sözünün özünü dəyişənin adı kimi istifadə edə bilərikmi? Bəli, Python sözünün özünü dəyişənin adı kimi istifadə etmək olur. Əgər mən, məsələn, salam, boşluq tutalım ki, yazmışam, yazıram salam, mig, belə bir şey yazmışam. Deyirəm ki, dəyişənin adı olsun salam, mig. Bu mümkün olmayacaq. Niyə görə? Dəyişənin adında boşluqdan istifadə edə bilmərik. Əgər hər hansısa bir sətirdə səhvə yol vermişiksə, onda növbəti sətrə keçən gün bizə xəta verir və o xətanın harada olduğunu qırmızı işarə ilə göstərir. Deməli, dəyişənin adındakı bax bu boşluq işarəsi mümkün deyil. Dəyişənin adında boşluqdan istifadə edə bilmərik. Bu bizə xəta qaytarmış olacaq. Daha sonra təsəvvür eləyək, məsələn, yazmışam, bəziləri sual verir ki, müəllim, dəyişənin adını boşluq ilə başlada bilərikmi? Məsələn, boşluq, sonra yazıram mig bərabərdir, məsələn, 6. Enter vuran kimi bizə xəta verəcək ki, dəyişənin adı boşluq ilə başlaya bilməz. Deməli, dəyişənin adında boşluqdan qətiyyən istifadə edə bilmərik. Əslində, Python proqramlaşdırma dilində dəyişənin adında yalnız istifadə eləyəcəyimiz simvol
altdan xətt simvoludur. Məsələn, dəyişənin adı altdan xətt simvolu ilə başlaya bilər. Burada dəyişənin adı olacaq altdan xətt T hərfi və bərabərdir işarəsi mənimsətmə, 9 isə həmin dəyişənin aldığı qiymətdir. Hətta bu altdan xətt simvolu dəyişənin adından sonra da istifadə oluna bilər. Hətta dəyişənin adında ortada da istifadə oluna bilər. Deməli, istifadə edə biləcəyimiz simvol rolunu yalnız və yalnız altdan xətt simvolu həyata keçirmiş olacaq. Onda burada biz fərz edək ki, başqa, məsələn, tutalım gəlib yazmışam ki, ulduz, məsələn, yazmışam y bərabərdir 8. Bax, bu dəyişənin adı ola bilməz. Çünki dəyişənin adı ulduz ilə başlaya bilməz. Ümumiyyətlə, dəyişənin adında ulduz simvolundan istifadə oluna bilməz. Məsələn, y, ulduz y bərabərdir 6 yazmışam, bizə xəta qaytarmış olacaq. Ulduzdan başqa istifadə eləyəcəyimiz faizdir, minusdur, üstə gəlmədir, boşluqdur, qoşa nöqtədir, vergüldür, nöqtədir, nidadır, dırnaqlardır. Bunlar heç birini dəyişənin adında istifadə edə bilmərik. Daha sonra dəyişənin adında rəqəmlərin rolu. Məsələn, 7A bərabərdir 7 yazsam, bu bizə xəta verəcək. Çünki dəyişənin adı rəqəm ilə başlaya bilməz. Bax, dəyişənin adı rəqəm ilə başlaya bilməz. Amma hərf ilə başlayıb, hərfdən sonra rəqəm gələ bilər. İstər böyük hərf, istərsə də kiçik hərfdən sonra biz rəqəm işlədə bilərik. Hətta, məsələn, A, altdan xətt 5 bərabərdir 96 da daxil edə bilərik. Bəzi yoldaşlar sual verir ki, müəllim, dırnaqda Python sözü yazsaq, bu dəyişənin adı ola bilərmi? Yox, olmayacaq. Çünki dəyişənin adında yalnız və yalnız bir simvoldan istifadə edə bilərik. Bu simvol isə altdan xətt simvoldur. Başqa hansı simvolu görsəniz, o dəyişənin adında istifadə oluna bilməyəcək. Daha sonra Python proqramlaşdırma dilində bəzi xüsusi sözlər var ki, onları dəyişənin adı kimi istifadə edə bilmərik. Və dəyişənə ad verərkən bəzi xassiyyətlər var ki, onları yadımızda saxlamalıyıq. Bu xassiyyətlər hansılardır? Dəyişənlərə ad verərkən mənalı ad vermək lazımdır. Yəni orada uzun-uzadı və yaxud da ki, belə deyək də, gözə xoş gəlməyən, çaşdırıcı simvollardan istifadə etməmək daha yaxşıdır. Dəyişənə ad verərkən mütləq latın əlifbasının hərflərindən istifadə etməliyik. Dəyişənin adında simvol sayında məhdudiyyət yoxdur, amma nə qədər qısa olarsa, bir o qədər yaxşıdır. Dəyişənin adı rəqəm ilə başlaya bilməz. Dəyişənin adının ortasında və sonunda rəqəmdən istifadə edə bilərik. Dəyişənin adında yalnız bir simvoldan istifadə edə bilərik. O da altdan xətt simvoludur. Altdan xətt simvolu dəyişənin adının əvvəlində, ortasında, sonunda gələ bilər. Dəyişənin adında boşluq ola bilməz. Yəni ya əvvəldə, ya ortada, ya axırda, ya sağda, ya solda dəyişənin adından istifadə edə bilmərik. Dəyişənin adında xüsusi təyinatlı sözlərdən istifadə oluna bilməz. Bu xüsusi təyinatlı sözlər Python proqramlaşdırma dilində istifadə olunan, yəni komandalardır demiş olacağıq. Xüsusi təyinatlı sözlərdən sonra rəqəm və yaxud da hərf istifadə olunarsa, o dəyişənin adı ola bilər və yaxud da xüsusi təyinatlı sözlərin əvvəlində boşluq əvvəlində altdan xətt simvolu və yaxud da hər hansısa bir hərf ifadə oluna bilərsə, ifadə olunarsa, bu da dəyişənin adı ola bilər. Onları göstərəcəm indi. Dəyişənin adında böyük və kiçik hərflər biri-birindən fərqlidir. Yəni əgər biz kiçik A bərabərdir 6 yazmışıqsa, bu o demək deyil ki, böyük A da 6-ya bərabərdir. Yəni böyük A artıq, yəni belə deyək də, fərqli qiymət ala bilər. Bəs xüsusi təyinatlı sözlərimiz hansılardır? Onlar hər biri Python proqramlaşdırma dili üçün tanınmış bir işarələrdir. Məsələn, və onların hər birinin yazılış qaydası var. Məsələn, deyirik ki, böyük hərflərlə kiçik hərflər fərqli olduğuna görə Python proqramlaşdırma dilində böyük hərfi F, daha sonra ALSE yazılanda, yəni false sözünü, bu vəziyyətdə o Python proqramlaşdırma dili üçün məntiqi kəmiyyət olan yalanı, yəni sıfırı ifadə edir. Amma biz onun hər birini böyük yazsaq və yaxud da hər birini kiçik yazsaq, onda o Python proqramlaşdırma dili üçün heç nə olmayacaq.
Və yaxud da none sözü. None sözü yalnız birinci hərfi böyük, qalanları kiçik yazılarsa Python proqramlaşdırma dili onu heç nə kimi tanıyır. Qalan bütün hallarda Python proqramlaşdırma dili əgər hər biri nonenin böyük hərflə verilsə, hər biri kiçik verilsə, biri böyük, biri kiçik izləməsi olsa və yaxud da biri kiçik, biri böyük izləməsi olsa, onu Python proqramlaşdırma dili tanımayacaq. Eyni bu true-ya da aiddir. Yəni T hərfi böyük, qalanları kiçik. Amma qalan bütün komandalar hər biri kiçik hərflərlə yazılmalıdır ki, onu Python proqramlaşdırma dili tanısın. Məsələn, biz sizinlə endi öyrənəcəyik, break öyrənəcəyik, class öyrənəcəyik, continue, def öyrənəcəyik, del öyrənəcəyik, elif öyrənəcəyik, else, except öyrənəcəyik, finally, for, from, global, if, important, in, lambada, not, or, sonra öyrənəcəyik return, while, while. Bax, bunlar Python proqramlaşdırma dilində, Python proqramlaşdırma dilinin komandaları olduğuna görə onları dəyişən adı kimi yaza bilmərik. Gəlin baxaq görək, bu niyə görə belə olur? Məsələn, mən burada bir neçəsini yazmışam. İndi biz burada onlarla bağlı, dəyişən adları ilə bağlı məlumatlarımızı daxil edək, fərz edək ki. Təsəvvür eləyək, yazmışam if bərabərdir 4. Bax, deyirik ki, if özü Python proqramlaşdırma dili üçün komanda olduğuna görə onu dəyişən adı kimi istifadə edə bilmərik. Amma hər biri böyük hərflər olarsa, məsələn, if bərabərdir 4. Bu mümkündür. Və yaxud da birinci hərf kiçik, ikinci hərf böyük olanda, bu da Python proqramlaşdırma dili üçün dəyişənin adı ola bilər. Və yaxud da birinci boşluq, ondan sonra if yazmışamsa, yenə də dəyişənin adı ola bilər. Və yaxud da if daha sonra altdan xətt işarəsi qoymuşamsa, yenə də dəyişənin adı ola bilər. Və yaxud da if 4 yazmışamsa, bu yenə də dəyişənin adı ola bilər. Və yaxud da if tutalım ki, başqa bir hərf yazıramsa, bu dəyişənin adı ola bilər. Yalnız və yalnız if, yəni 2 simvol və kiçik hərflərlə yazılırsa, o zaman dəyişənin adı ola bilməz. Amma onun əvvəlinə başqa bir simvol, ortasına başqa bir simvol, sağ tərəfinə başqa bir simvol əlavə etdikdə, onu artıq Python proqramlaşdırma dili komanda kimi tanımır və o dəyişənin adı ola bilər. Dəyişənin adı ilə bağlı kimdəsə hər hansısa bir suallar yarandımı? Yəni nəyi başa düşmədik, nə qaranlıq qaldı, nəyi anlamadısa, buyurun suallarınızı verin. Suallarınızı səsli şəkildə də verə bilərsiniz və yaxud da ki, chat bölməsinə yazaraq da ünvanlaya bilərsiniz. Buyurun, burayla bağlı kimdə sual var? Aha, elə bilirəm ki, heç kəsdə sual yoxdur, çünki heç kəs sual vermədi. O zaman davam edək. Biz Python proqramlaşdırma dilində bir dəyişənə mənimsətdiyimiz qiymətlər fərqli ola bilər. Düzdür, bu barədə gələn dəfəki dərsimizdə daha geniş danışacağıq. Sadəcə burada qısa bir məlumat verim. Python proqramlaşdırma dilində əgər A dəyişəni bərabərdir, məsələn 7 yazmışıqsa, burada 7 və 7 kimi yazdığımız bütün ədədlər tam ədədlər olmuş olacaq. Tam ədədlər. Yəni belə deyək də, A bərabərdir 7 yazırıqsa, bu A dəyişəninin aldığı qiymət tam ədəddir. Məsələn 7, 70, 80, 90, 50, 100 sadəcə yəni bir hissədən ibarətdir və tam ədədlər olmuş olacaq. Əgər biz məsələn B bərabərdir 5,3, yəni tam və kəsr hissədən ibarət bir ədəd yazırıqsa, həmin o tam və kəsr hissədən ibarət olan ədədləri daxil edəndə onlar arasında nöqtə qoymalıyıq. Yəni vergül yox, nöqtə qoymalıyıq. 5,3 yəni 5,3 olacaq. Bu isə yəni tam və kəsr hissədən ibarət olan ədədlərdir. Bəzən bu ədədlərə kəsr ədədlər, Python proqramlaşdırma dilində isə onlara həqiqi ədədlər deyə bilərik. Daha sonra var Python proqramlaşdırma dilində dırnağın içərisində yazılanlar. Burada dırnaq yəni bir dırnağın içərisində yazılıb, bir dırnağın içərisində bağlana bilər və yaxud da iki dırnağın içərisində
içərisində yazılıb iki dırnaqda da bağlana bilər. Buna deyirik sətr. Yəni dırnağın içərisində nə yazılır, yazılsın. İstər hərflər, rəqəmlər, durğu işarələri, simvollar, nəyi göstəririksə göstərək, onlar hər biri bizim üçün belə deyək də, sətr tipi olmuş olacaq. Daha sonra biz təsəvvür edək, məsələn, yazmışıq siyahı. Və yaxud da həyat siyahıya getməyək. Məsələn, 6 plus yazmışam 3V. Bu kompleks ədədlərdir. Biz onu riyaziyyatda 6 plus 3i görürük. Yəni, dəyişənin aldığı qiymətlərdən biri də kompleks ədədlər ola bilər. Yəni, biz riyaziyyatda da kompleks ədədlər ilə tanışıq. Kompleks ədədlərimiz olacaq deməli, tam və xəyali hissədən ibarət olan ədədlər. Tam hissə 6 olan hissə tamdır. V olan hissə isə xəyali ədədlər olmuş olacaq. Daha sonra biz burada məsələn, K bərabərdir true və yaxud da false yaza bilərik. Aydın məsələdir ki, true'nu daxil edəndə birinci hərf böyük olmalıdır, qalanları isə kiçik hərflərlə daxil edilməlidir. Əgər biz hər birini böyük yazarsaq, onda o, yəni məntiqi kəmiyyətlərə aid olmayacaq. Daha sonra bizim burada var, tutalım ki, Y bərabərdir, yazmışıq siyahı. Siyahı düzbucaqlı mötərizənin içərisində yazan elementlərdir. Siyahı digərlərindən ona görə fərqlənir ki, biz siyahıda müxtəlif tipdən olan ədədlər yaza bilərik. Yəni, siyahıda daxil elədiyimiz qiymətlər bir dənə yox, bir neçə dənə ola bilər. Daha sonra siyahıda biz tam və kəsr hissələr, həqiqi hissələr, xəyali hissələr, yəni ədəd daxil elədiyimiz, yəni Y dəyişənə siyahının içərisində müxtəlif elementləri mənimsədə bilərik. Daha sonra eyni bir anlayış var, amma bu sıra olacaq. Sıranı siyahıdan fərqləndirən xüsusiyyət odur ki, sıradakı olan elementləri dəyişdirmək olmur. Amma MİQ və sertifikasiyada sıra haqqında elə də geniş məlumatlar düşmür. Yəni qəbulda geniş məlumatlar olmur. Bir dənə də var bizim üçün çoxluqlar. Çoxluq isə bəzəkli mötərizənin içərisində yazılır. Çoxluqlar riyaziyyatda çoxluqlar üzərində hansı əməllər varsa, Pythonda da çoxluqlar üzərində həmin əməllərdən, yəni istifadə etmək olar. Hər birinin özünün işarəsi var. Yəni bir dəyişənə mənimsədə biləcəyimiz qiymət tipləridir. İndi bu barədə gələn dəfə daha ətraflı danışacağıq. Sadəcə burada məlumat vermək istədik. İndi keçək hesablamalara. Təsəvvür eləyək ki, yazmışam A bərabərdir 2, B bərabərdir 3 yazmışam. Bu o deməkdir ki, A dəyişəninin qiymətini 2-yə, B dəyişəninin qiymətini isə 3-ə mənimsətmişəm. Python proqramlaşdırma dilində riyaziyyatdan öyrəndiyimiz toplama işarəsi, çıxma işarəsi, vurma işarəsi eyni, yəni riyaziyyatda öyrəndiyimiz kimi olmuş olacaq. Burada bu işarə, yəni bölmədir, amma Pythonda olacaq qismətin tapılması, yəni ona deyirik qismətin tapılması. Pythonda bu işarə bölmədir, amma olacaq tam bölmə. Yəni birinci ədədin içərisində ikinci ədəd neçə dəfə yerləşir, onu ifadə etmiş olacaq. Yəni tam bölməni ifadə edəcək. Daha sonra 2 dənə ulduz işarəsi bizə qaytaracaq qüvvəti ifadə etmiş olacaq. Qüvvəti həm də biz POV ilə də ifadə edə bilərik. Yəni, POV da qüvvəti bildirir, eyni zamanda 2 ulduz da qüvvəti ifadə etmiş olacaq. Faiz işarəsi qalığın tapılmasıdır. Qalığın tapılması olmuş olacaq. Daha sonra biz sizinlə burada adi minus işarəsi yazıram. Bu işarə dəyişkənliyi olacaq. Bunu indi izah verəcəm. İşarə dəyişikliyini həyata keçirdəcək. Daha sonra indi gəldik burada sizinlə öyrənəcəklərimizdən div mod, ondan sonra gəldik burada A, B, C. Yəni əslində bunlar çox sadədir. Gəlin biz indi tək-tək baxaq. Tutalım ki, A bərabərdir 2 yazmışam, B bərabərdir 3, C bərabərdir A plus B, A bərabərdir yazmışam A plus B, B bərabərdir A plus B yazmışıq. Daha sonra yazıram ki, A bərabərdir
A vurulsun 2, B bərabərdir B vurulsun 2, C bərabərdir A plus B-yə. İndi nəticənin ekrana çıxması üçün biz C də yaza bilərik və yaxud da print C də daxil edə bilərik və yaxud da print C də yaza bilərik. İndi gəlin baxaq görək, burada nəticə ekrana necə çap olunacaq. Python proqramlaşdırma dili müəyyən bir alqoritmin icrasından sonra baş verir. Məsələn, burada C bərabərdir A plus B-dir də. 2-nin üzərinə 3 gəldik, olacaq deməli 5. Artıq C dəyişəni oldu 5. Daha sonra A bərabərdir A plus B-yə. 2-nin üstə 3 gəldik, oldu 5. Deməli, A dəyişəninin qiyməti 2 deyil, A dəyişəninin qiyməti olacaq 5. Növbəti biz gəldik B dəyişəninə. B bərabərdir A plus B. A dəyişəninin son qiyməti 5 olduğuna görə 5 plus B. B-nin qiyməti isə 3 olmuş olacaq. 5-in üstə 3 gələndə bizə qaytaracaq 8-i. Deməli, B dəyişəninin qiyməti artıq 8 olmuş olacaq. Növbəti gəlirik. A vurulsun 2. A-nın qiyməti 5 idi. 5-in 2-yə vurulmasından alırıq 10. Deməli, artıq A dəyişəninin qiyməti 5 də deyil, 10-dur. B bərabərdir B vurulsun 2. 8-i vururuq 2-yə, alırıq 16. Deməli, artıq B dəyişəninin qiyməti 16-dır. C bərabərdir A plus B-yə. Onun üstünə 16 gəlirik, olur 26. Deməli, C dəyişəninin son qiyməti 26 olmuş olacaq. Biz Enter düyməsinə vursaq, nəticənin ekrana 26 çap olunduğunu görərik. Deməli, burada toplama və vurma ifadələrinin misallara necə təsir etdiyini görə bilərik. Daha sonra biz davam edək. Məsələn, baxın, təsəvvür eləyək yazmışam 45 bölmə işarəsi 5. Bilirik ki, bu riyaziyyatda bizə 9-u çıxardır. Ancaq Python proqramlaşdırma dilində bu 9.0-ı çıxartmış olacaq. Bax, 9.0-ı çıxartmış olacaq. Yəni, əgər adi məsələn tutalım 8,5 bölünsün, tutalım ki, baxın, yazmışam ki, 80,5 bölünsün 5. Bu riyaziyyatda bilirik ki, bizə qaytaracaq 16.1-i. Pythonda da belədir. Sadəcə harada ziddiyyətlə rastlaşırıq? 2 dənə tam ədədi bir-birinə böləndə orada bizim üçün həqiqi tipdə bir ədəd çıxardır və həqiqi hissəsini sıfıra bərabərləşdirir. Məsələn, tutalım 9 bölünsün 3. Biz riyaziyyatda bunun nəticəsini 3 bilirik də, düzdürmü? Amma burada bunu 3.0 çıxartmış olacaq. Məsələn, 9.9 bölünsün 3 yazmışam. Bunu riyaziyyatda bizə 3.3 çıxardır, düzdürmü? Amma Pythonda 3-ə bölmə əməliyyatı, 7-yə 5-ə bölmə əməliyyatlarında fərqliliklər var. Baxın, o zaman belə çıxardır. Bunun Python proqramlaşdırma dili bank hesablamaları üçün olduğuna görə, yəni bunun qəbullarda biz artıq yəni bu bölmələri görmürük. Amma sizə deməyim odur ki, yəni ədədin 7-yə bölünməsi, daxil edilmiş ədədin 5-ə, 7-yə, 3-ə bölünməsi biraz əslində 5-ə yox, 7 ilə 3-ə bölünmədə, bir də səhv eləmirəmsə 9-a bölünmədir. Bəli, 9-a bölünmələrdə artıq fərqli, bizim riyaziyyatda bildiyimizdən fərqli bir qaydalara əsaslanır. Ancaq yəni onlar qəbullarda belə deyək də qarşımıza çıxmır. Çünki bunlar bank hesablamaları üçün nəzərdə tutulduğuna görə, sırf yəni elə bank hesablamalarında da istifadə olunur. Daha sonra davam edirik biz sizinlə hansı anlayışımıza? Deməli, bu bildik ki, bölmə işarəsidir. Ona Pythonda qismətin tapılması işarəsini demiş olarıq. Bir də var ki, baxın, biz gəldik burada tam bölmə. Məsələn, 85 tam bölmə 8 yazmışıq. Bu o deməkdir ki, 85-in 8-ə bölünməsindən alınan tam ədəd. 85-in içində 8 10 dəfə yerləşir. Ona görə də cavab sadəcə 10 olacaq. Yəni, bax, 2 dənə bölmə tam bölmədir. Oxunuşu belədir ki, 85-in içərisində 8 neçə dəfə yerləşir? 96 tam bölmə, məsələn, 6 yazmışıq. 96-nın içində 6 neçə dəfə yerləşir? Olacaq 16 dəfə. Məsələn, 100, tutalım, tam bölmə yazmışam 1000. Bu o deməkdir ki, 100-ün içərisində 1000 neçə dəfə yerləşir? 100-ün içərisində 1000 0 dəfə yerləşdiyinə görə elə cavabımız ekrana 0 çap olunmalıdır.
olmuş olacaq. Məsələn, tutalım yazmışam 6 tam bölmə 5. Bu o deməkdir ki, 6-nın içində 5 neçə dəfə yerləşir? 6-nın içində 5 bir dəfə yerləşir. Ona görə də cavabımız ekrana çap olunacaq 1. Yəni bir dəfə olmuş olacaq. Təsəvvür eləyək, məsələn, tutalım yazmışam 12 tam bölmə 13. 12-nin içində 13 yerləşmədiyinə görə cavabımız olacaq 0. Amma 12 tam bölmə 12 olsa, 12-nin içərisində 12 bircə dəfə yerləşir. O da olacaq bizim üçün. Baxın, 1 olmuş olacaq. Aydındırmı? Bu tam bölməyə aid sual varmı? Daha sonra gəldik burada qüvvət işarəsi. Kiminsə sualı varsa səsli şəkildə sualını verə bilər və yaxud da ki, chat bölməsindən də sualınızı verə bilərsiniz. Aha, kiminsə sualı varmı? Davam edək o zaman. Gəldik deməli, 2 dənə ulduza. Məsələn, 4, 2 ulduz yazmışam 2. Bu olacaq 4 üstündə 2. Yəni 4-ün 2 dəfə özü özünə vurulması. 4-ün 2 dəfə özü özünə vurulması. Və yaxud da 2 üstündə 4 yazsaq, bu olacaq 2-nin 4 dəfə özü özünə vurulması. Məsələn, burada 3, 2 yazıramsa, bu o deməkdir ki, 3 üstündə 2 olmuş olacaq. Yəni 3-ün 2 dəfə özü-özünə vurulması. Əgər 2 üstündə 3 yazsaq, bu 2-nin 3 dəfə özü-özünə vurulması bizə 8-i nəticə kimi ekrana çıxardacaq. Yəni qüvvəti əks etdirmiş olacaq. Bəzən biz misallarda belə bir misallar görürük. Məsələn, qüvvətlərin sayını çox. Burada birinci, burada artıq biz gəlin belə yazaq. Burada birinci, baxın, diqqətli olaq. Bəzi yoldaşlar 2 üstündə 3-ü tapır 8, 8 üstündə 2 sonra yazır 64. Amma elə olmur. Yəni bu tip misallarda əgər biz yazmışıqsa A, tutalım ki, qüvvət B, qüvvət C yazmışıqsa, onda birinci mərhələdə B üstündə C tapılır. B üstündə C-dən tapılan ədədin gətirib, məsələn, tutalım, burada yazmışıq 1T, ondan sonra A üstündə T tapılmış olacaq. Yəni, ardıcıllıq olaraq axırdan əvvələ doğru getmiş olacaq və burada 3 üstündə 2-miz, baxın, bu olacaq 9. 3 üstündə 2-miz olacaq 9. Ondan sonra 2 üstündə 9-u tapmış olacaq. Yəni, 2 dənə qüvvət yanaşı gələrsə, onda birincinin üstündə ikincini tapmış olarıq. Yəni, 2 dənə qüvvətimizi bu cürlə ifadə elətdirə bilərik. Qüvvəti hətta biz POV ilə də görə bilərik. Yəni, POV-la da görə bilərsiniz. POV-la olanda necə olacaq? POV-la ədədləri daxil edəndə həmin ədədlər arasında vergül qoymalıyıq. Məsələn, POV yazıram 4, vergül, məsələn, 3 yazmışam. Bu o deməkdir ki, 4-ün 3 dəfə özü özünə vurulması. Yəni 4 üstündə 3-ü çıxardacaq 64. Bəzən biz belə görürük. Məsələn, POV 3,4 yazmışam. Onda olacaq ki, 3 üstündə 4. Yəni 3-ü 4 dəfə özü özünə vurmaq. Ancaq bəzən biz misallarda belə görürük. 3, tutalım 2, daha sonra vergül, yazıram 1 üstəgəl 1. Bax belə. Burada özünüzü itirməyə ehtiyac yoxdur. Yəni, misalda yenə də 2 dənə arqument var. Birinci arqument olacaq vergülə qədər olan, yəni A. İkinci arqument olacaq vergüldən sonra, yəni B. Sanki biz bunu tapacağıq. POV 3 üstündə 2-miz olacaq 9. Ondan sonra 1 üstəgəl 1 də bizə qaytaracaq 2. Sanki biz 9 üstündə
Yəni 2-ni hesablamış oluruq. 9 üstündə 2 isə bizə qaytaracaq 81-i. İndi biz enter vuran kimi nəticə ekrana 81 çıxdığını görə bilərik. Yəni POV bəzən hazır şəkildə verir, bəzən isə bizdən onu tapmaq üçün ardıcıllığı verəcək. Məsələn, yazıb POV 3 üstə gəlinsin 2 vurulsun 2, sonra vergül yazır ki, 2 üstə gəlinsin 1. Bax, belə bir şey. İndi burada da birinci vergülə qədər olan ifadə A dəyişəninin qiymətidir. Məsələn, baxın, bax, olacaq burada, bax, bu A-nın qiymətidir. Bu isə B-nin qiyməti. Onda A-nın qiyməti bizim üçün 3 plus 2 vurulsun 2-dir. 2-ni 2-yə vuranda alırıq 4, düzdürmü? 4-ün üstə də 3 gəlirik, olur 7. 2 üstə gəl 1 də bizə qaytaracaq 3-ü. Düzdürmü? Onda povumuz belə olacaq. Pov, yəni 7 üstündə 3. 7 üstündə 3, 7-nin 3 dəfə özü özünə vurulması olacaq. Onda biz gəlib buradan enter düyməsinə vursaq, cavab variantı alacağıq 343. Yəni 7-nin 3 dəfə özü özünə vurulması. Yəni burada bunu sizin diqqətinizə çatdırmaqda məqsədim odur ki, povda elementlər arasında vergül, yəni mütləq vergül olmalıdır. Baxın, bax, birinci vergülə qədər olacaq birinci ədəd, vergüldən sonra isə ikinci ədədi ifadə etmiş olacaq. Yəqin ki, bunu da anladıq. Daha sonra keçid alaq növbəti ifadəmizə. Növbəti ifadəmiz faiz işarəsidir. Faiz işarəsi Python proqramlaşdırma dilində qalığın tapılmasıdır. Məsələn, 71 qalıq 10. Biz bunu adi riyaziyyatda necə tapırıq? Birinci, 71-i 10-a bölürük. 71 onun içində olur 7 dəfə. Sonra təzədən qayıdırıq. Bu 7-ni vururuq 10-a. Olur 70. Daha sonra bu 71-dən çıxırıq 70-i, alırıq 1. Deməli, 71-in 10-a bölünməsindən alınan qalığımız olacaq 1. Bax, bu faiz işarəsi 71-in 10-a bölünməsindən alınan qalığı axtarmış olacaq. Məsələn, 9 tutalım ki, yazmışam, qalıq 5. Bu o deməkdir ki, 9-un 5-ə bölünməsindən alınan qalıq. 9-un içərisində 5 bir dəfə yerləşir, qalığımız olacaq 4. Təsəvvür edək yazmışam 15, qalıq təsəvvür edək yazmışam 2. 15-in 2-yə bölünməsindən alınan qalığımız olacaq 1. Əgər daxil edilən ədəd, məsələn 4, qalıq 15 yazmışıqsa, 4-ün 15-ə bölünməsindən alınan qalığı hesablamaq istəyiriksə, onda cavabımız olacaq 4. Niyə görə? Baxın, bunun elmi tərəfdən də istibatı belədir. 4-ün içində 15 yerləşəcək 0 dəfə. Daha sonra 0-ı vururuq 15-ə olur 0, 4-dən çıxırıq 0-ımızı olur 4. Deməli, əgər birinci ədəd kiçik, ikinci ədəd böyükdürsə, onda birinci ədədin ikinci ədədə bölünməsindən alınan qalığımız elə olacaq birinci ədədin, yəni kiçik ədədin özü olmuş olacaq. Elə kiçik ədədin özü olmuş olacaq. Ona görə də, yəni əgər mən gəlib burada 100 təsəvvür eləyək qalıq yazmışamsa tutalım ki, 158, onda qalığımız olacaq. Baxın, bax, qalığımız 100 olmuş olacaq. Aydındırmı? Başa düşdükmü? Bura qədər kiminsə sualı varmı? Bu da qalıq işarəsidir. Bir qalıq işarəsini diqqətinizə çatdırandan sonra sizə bir şeyi ifadə etmək istəyirəm. Baxın yoldaşlar, biz qüvvəti öyrəndik. 0 üstündə 0 bizə 1 qaytaracaq. Bax, bu Python proqramlaşdırma dilində səhv eləmirəmsə, riyaziyyatda da belədir. İfadənin üzərində 0 bizə 1 qaytarır. Məsələn, biz 1 üstündə 0-ı da hesablasaq 1 qaytaracaq. Yəni, burada 0 üstündə 0 da bizə 1 qaytarır. Məsələn, 4 üstündə 0 da 1 qaytaracaq. Bəzi yoldaşlar deyir ki, məsələn, mənfi ədədlərin üzərində bəs 0 neçə qaytaracaq? O da 1 qaytarmış olacaq. Məsələn, mənfi 4 üzərində 0-ımız da bizə 1 qaytarmış olacaq.
Daha sonra məsələn, tam bölmələrdə ədədin sıfıra bölünməsi yoxdur. Yəni bu bizə div bölünsün sıfır xətasını vermiş olacaq. Amma sıfırın hər hansısa bir ədədlərə bölünməsi var. O da olacaq bizim üçün 45. Məsələn, daha doğrusu sıfır. Tutalım sıfır belə bir ədəd yazmışıqsa, yenə də bizə sıfırı qaytarmış olacaq. Yəni ona görə də burada sıfıra bölmə yoxdur, amma sıfırın hansısa ədədlərə bölünməsi var. Biz povun sizinlə 2 dəyişənlisini öyrəndik. Məsələn, 4,3 yazanda siz dediniz ki, 4 üstündə 3-ümüz qaytaracaq 64. Bir də var povda 3 dəyişənli. Məsələn, 4, 3, sonra yazmışam 4. Bu o deməkdir ki, gəlin bunu 6 eləyək. Bu funksiyanın əgər biz düsturunu yazmaq istəsək ki, görək bizə düstur ilə necə işləyir, o zaman isə, yəni o zaman sadəcə biz nəyə diqqət etmiş olarıq? Deməli, yoldaşlar, burada onda biz nəyə diqqət edirik? Yəni, əgər bizdə 2 dənəlidirsə pov, məsələn, x, y, yəni 2 ədəddirsə, bu dedik ki, x üstündə y-i hesabladı. Əgər 3 ədəddirsə, onda bizim üçün x üstündə y-dən alınan ədədin z-ə bölünməsindən alınan qalığı hesablamış olacaq. Yəni, burada birinci 4 üstündə 3-ü tapırıq 64. 64-ün 6-ya bölünməsindən alınan qalığımız isə olacaq 4. Deməli, nəticəmiz, baxın, 4 olmuş olacaq. Yəni, baxın, burada x üstündə y-dən alınan ifadənin z-ə bölünməsindən alınan qalığı hesablayır deyə bilərik. Növbəti, yəni povda məsələn hətta belə də görə bilərsiniz. Tutalım 3, yazmışıq, baxın, 3, 2 yazmışıq. Ondan sonra bura 2 yazmışam. Sonra bir dənə də 6 plus tutalım 2 yazmışıq. Bax, belə bir ifadə. 3 dəyişənlidə də biz müxtəlif strukturlar görə bilərik. Bax, bu birinci ədədimiz olacaq x, bu ikinci ədədimiz, bu da üçüncü ədədimiz. Hər vergülə qədər olanlar yəni bir ədədi ifadə edir deyə bilərik. Onda bizim üçün belə olacaq. Pov 3 üstündə 2-miz 9. Sonra buraya 2 yazdıq. 6 plus 2 də bizə qaytaracaq 8. Birinci 9 üstündə 2-ni tapırıq 81. 81-in 8-ə bölünməsindən alınan qalığımız olacaq 1. Yəni bu kimi ifadələri də proqramda rahat şəkildə görə bilər və onu həll edə bilərsiniz. Nəticəmiz ekrana çap olunacaq 1. Növbəti biz sizinlə burada öyrənirik nəyi? Baxın yoldaşlar, daha sonra gəlmişik burada. Diqqət edək. Məsələn, gəldik buradan. İndi yazıram ki, mən işarə dəyişkənliyi A bərabərdir 4 yazmışam. Əgər A dəyişəninə mənimsətdiyimiz ifadənin işarəsi müsbət 4-dür. Əgər mən yazıramsa B bərabərdir mənfi A-ya, bu vəziyyətdə A dəyişəninin qarşısında olan işarə A dəyişəninə mənimsədilmiş əvvəlki qiymətin işarəsini dəyişməkdir. Müsbətdirsə mənfi edəcək, mənfidirsə müsbət. Yəni əks işarə olmuş olacaq. İndi mən B dəyişəninin qiymətinin nəticə olaraq ekrana çap olunmağını istəyirəmsə, o zaman -4 olmuş olacaq. Əgər A bərabərdir -4 yazmışamsa, B bərabərdir -A yazmışamsa, onda B dəyişəni A dəyişəninin əks işarəsi. A -4-dür, onda onun əks işarəsi olacaq müsbət 4-ə mənimsətmiş olacaq. Yəni A dəyişəninin qiymətini B dəyişəni əks işarə ilə özünə mənimsətdiyini görə bilərik. Yəni mənfini hər hansısa bir dəyişənlərin qarşısında görəndə bu vəziyyətdə ifadə edə bilərsiniz. Növbəti gəldi div mod. Div mod hələ o vaxtlar Pascal proqramlaşdırma dilində var idi. Pascalda necə ifadə olunur? Div moda əgər düstur kimi yanaşsaq, div mod. Div mod, məsələn yazmışam 45, 8. O zaman div modun düsturu belə olar. Div mod, əslində düsturu yazmaq istəyirdim. A-la B. Onda belə olar. A tam bölmə B, vergül A, qalıq B. Əslində div mod yumru mötərizənin içərisində bizə nəticə olaraq 2 ədədi
çıxartmış olacaq. Birinci ədədimiz, baxın, bax, olur 45. 45-in 8-ə bölünməsindən alınan tam hissə 5-dir. Çünki 45-in içində 8 5 dəfə yerləşəcək. Baxın, bax, 45-in içərisində 8 5 dəfə yerləşmiş olacaq. Daha sonra 45-in 5-ə bölünməsindən alınan qalıq. O da 5 olacaq. Ona görə də mötərizənin içərisində belə deyək də 5-5 olmuş olacaq. 5-5 olmuş olacaq. Bura qədər kimdəsə sual varmı? Daha sonra gəldik burada, məsələn, div, mod, ondan sonra yazıram, tutalım 16, qalıq yazmışam 5. Bu o deməkdir ki, 16-nın 5-ə bölünməsindən alınan tam ədəd və 16-nın 5-ə bölünməsindən alınan qalıq. 16-nın 5-ə bölünməsindən alınan tam ədəd 3-dür. Yəni 16-nın 5-ə bölünməsindən alınan tam ədədimiz 3 olacaq. 3 qalıq da 1. Bəli, yumru mötərizədə 3-1 çıxartmış olacaq. Kiminsə bura qədər sualı varmı? Aha, bura qədər yəqin ki, heç kəsdə sual yoxdur. Və nəhayət gəldik absoluta. Absolut, məsələn, A bərabərdir, -4 yazmışam. Daha sonra yazmışam B bərabərdir. Baxın, bax, B bərabərdir. Yazmışam burada absolut. Baxın, bax, A, B, S, A yazmışam. A, B, S, A. Yəni A dəyişəninə mənimsədilmiş qiymətin modulu deməkdir. Bilirsiniz ki, modul heç vaxt mənfi ədəd çıxartmır. Yəni absolutda mənfi ədəd yazsaq da bizə müsbətini çıxardacaq. Müsbət ədəd yazsaq da bizə müsbətini çıxartmış olacaq. Yəni absolut -17 yazsaq da bizə müsbət 17 çıxardacaq. Absolut müsbət 17 yazsaq da bizə müsbət 17-ni çıxartmış olacaq. Bu çox yerdə, yəni var və çox yerdə, yəni qarşımıza çıxır. Çünki yəni o belə deyək də, həm Excel-də, həm Python-da, həm sonra gəlib, yəni funksiyalarda çox yerdə qarşımıza çıxır. Bunlar Python-ın ilkin ifadələri olmuş olsalar da, biz bunların üzərində müəyyən hesablamalar öyrənə bilərik. Baxın, tutalım mən yazmışam ki, A bərabərdir, tutalım 5. Sonra yazıram ki, A bərabərdir A plus 6 və daha sonra A dəyişəninin qiymətini ekrana çıxartmaq istəsəm, nəticəni bizə 11 verəcək, düzdürmü? Bəs biz belə deyək də, bunu necə edə bilərik? Yəni bunu daha qısa şəkildə yazanda belə olur. A bərabərdir məsələn 5, ondan sonra A plus bərabərdir 6. Yəni əgər biz belə bir ifadə yazırıqsa, A bərabərdir A plus məsələn bax tutalım ki, bax belə bir şey yazmışam. A plus bərabərdir B. Bunun açılışı bizə belə çıxardacaq. A bərabərdir A plus B-yə. A bərabərdir A plus B-yə. Bircə dəqiqə. Deməli, A bərabərdir A plus B olacaq. Burada A vurulsun, bərabərdir B yazanda, A bərabər olacaq A vurulsun B-yə. Məsələn, burada yazmışam A tam bölmə bərabərdir B, onda olacaq A bərabərdir A tam bölmə B. Və yaxud da A çıx bərabərdir B yazsaq, A bərabərdir A çıxılsın B olacaq. Və yaxud da A qalıq bərabərdir B yazmışıqsa, A bərabərdir
A qalıq B olacaq. A qüvvət bərabərdir B yazmışıqsa, onda A bərabər olacaq A üstündə B-yə. Yəni, bax, burada dəyişənin qiymətinin bu cürünə dəyişməsinə gətirib çıxardır. Mən indi burada A yazsam, daha doğrusu təkcənə A yazmış olsam, nəticə ekrana 11 çap olunmuş olacaq. Əgər biz burada, məsələn, A bərabərdir, tutalım 20 yazmışam. Ondan sonra gəlirəm burada A, məsələn, qalıq bərabərdir, təsəvvür elə 3 yazmışam. Bunun açılışı o deməkdir ki, A bərabərdir A, qalıq 3. Yəni A-nın köhnə dəyişəninin qiymətini, belə deyək də, olacaq, baxın, A-nın 3-ə bölünməsindən alınan qalıq olacaq 2. Yəni, burada dəyişənlər öz qiymətlərini bu cürünə ifadə edə bilərlər. Məsələn, A bərabərdir 5 yazmışam. A qüvvət, məsələn, bax, A qüvvət bərabərdir 5 olması o deməkdir ki, A dəyişəninin qiymətinin 5-ci dərəcədən qüvvəti olacaq. A-nın qiyməti 3125. Yəni, A-nın 5 dəfə özü özünə vurulması olmuş olacaq. Kiminsə sualı varmı bura qədər? Yəni, nəyi başa düşmədiksə soruşaq. Bəzən yoldaşlar, məsələn, yazıram A bərabərdir 3, sonra yazıram ki, A bərabərdir A plus 6. Siz onda deyirsiniz ki, A dəyişəninin qiyməti dəyişdi, oldu 9. Bir də var yazmışam A bərabərdir 3, sonra yazmışam ki, A plus tutalım 6. Onda A dəyişəni öz qiymətini dəyişdirmir. Yəni, burada bərabərlik yoxdur axı. A plus 6 olaraq nəticə ekrana 9 çap olunur. Amma A dəyişəninin qiyməti 3 olaraq qalmış olacaq. Çünki A plus 6-da heç bir bərabərlik yoxdur. Ona görə də o öz qiymətini dəyişib 9 ola bilmir. Sadəcə A dəyişəninin qiymətinin 6 vahid artdığını görə bilərik. 6 vahid artır, 9 yazılır. Amma bu A dəyişəninin qiyməti deyil. Bu sadəcə A plus 6 sətrini 9 çıxardır. A-nın qiyməti isə dəyişmir, 3 olaraq qalmış olacaq. Yəni, ona görə də bərabərlik olmayan ifadələrdə sanki hesablama aparmasanız daha yaxşıdır. Yəni, hesablama aparmasanız, hesablamanı həyata keçirməsəniz daha yaxşı olar ki, çünki o heç bir mənası olmayacaq. Daha sonra biz, məsələn, A bərabərdir 5 yazmışam, B bərabərdir 3, C bərabərdir 6. Bunu bu boyda 3 sətirdə yazmaqdansa, qısa sətirlərdə yazmaq daha məqsədə uyğundur. Məsələn, A, vergül B, vergül C bərabərdir. Birinci A-nın qiyməti 5, daha sonra B-nin qiyməti 3, daha sonra C-nin qiyməti 6. Daha sonra da print yazanda nəticələrin ekrana çap olunması üçün olacaq print. Məsələn, A, vergül B, vergül C yazmışam. Deməli, burada birinci A-nın qiyməti, sonra vergül printdə boşluğu əvəz eləyir. Yəni, vergülə görə boşluq, sonra B-nin qiyməti, vergülə görə boşluq, daha sonra C-nin qiyməti çap olunmuş olacaq. Baxın, 5, 3 və 6-nın nəticə olaraq ekranda əks olunduğunu görə bilərsiniz. Yəni burada birinci dəyişən birinci qiymətə, ikinci dəyişən ikinci qiymətə, üçüncü dəyişən üçüncü qiymətə bərabər olmuş olacaq. Bəzən də bunu necə görürük? İndi bu barədə daha geniş danışacağam. Yazılır A, vergül A, vergül A bərabərdir 7, 8, 9. Sonra deyir ki, A dəyişəninin qiymətini nəticə olaraq çap elə. Ay yoldaşlar, biz onsuz da bilirik ki, bizə sonuncu lazımdır da. Yəni, ən sonuncudur da dəyişənin qiyməti. Ona görə də elə burada birbaşa, yəni A-nın qiymətinin burada, yəni bax, birinci gəlib yazacaqsınız. A bərabərdir 7. Sonra A olur 8, sonra A olur 9. Elə birbaşa sonuncu A-nı sonuncu qiymətə götürürük. Yəni, A bərabərdir 9 olmuş olacaq. İndi biz nəticəni ekrana çıxardanda baxın, 9 çap olunmuş olacaq. Bəzən də biz necə görürük?
Məsələn, tutalım yazıb A da 2, sonra B də 2, A da 1, B də 1, C də 1. Bunu belə yazmaqdansa 3 sətirdə, onda A bərabərdir B-yə, o da bərabərdir C-yə, o da bərabərdir 1-ə. Yəni həm A-nın qiyməti, həm B-nin, həm də C-nin qiyməti 1-dir. Məsələn, mən yazıramsa print A plus B plus C, o zaman nəticə ekrana 3 çap olunmuş olacaq. Yəni nəticəni 3 almış olarıq. Aydın oldumu? Başa düşdükmü? İndi gəlin biraz da mürəkkəb toplamalarla bağlı ifadələrimizi həyata keçirdək. Təsəvvür eləyək ki, yazmışam A bərabərdir. Tutalım, bax belə yazmışam. A, vergül B, vergül C bərabərdir 2, 3 və 1 yazmışam. Ondan sonra ABC, A plus B yazmışam, A plus C yazmışam. Ondan sonra B plus C. Növbəti yenə də ABC bərabərdir yazmışam. A vurulsun 2, vergül, B tutalım ki, A üstə gəlinsin 3, deməli, B üstə gəlsin 3, vergül, məsələn, A plus C yazmışam. Və daha sonra yazıram A bərabərdir A plus 3, A vurulsun bərabərdir 2, sonra B tutalım ki, qalıq, bərabərdir A, qalıq, 2, A qalıq 2. İndi burada biraz işlərimiz, çətinləşəcək. Aha, daha sonra, 2 yazmayaq da, gəlin 3 yazaq. Sonra yazaq ki, print A, sonra vergül B, vergül C-nin qiymətini çap elə. Burada bunu yazmaqda məqsədim nədir? Baxın yoldaşlar, bax diqqətli olaq burada. Birinci dəyişən, bax birinci sətrimizi ifadə eləyirəm. Birinci dəyişən birinci qiymətə, yəni 2-yə. İkinci dəyişən ikinci qiymətə, yəni 3-ə. Üçüncü dəyişən üçüncü qiymətə, yəni 1-ə bərabər olmuş olacaq. Deməli, baxın ilkdə olan sətrə görə A 2-yə, B 3-ə, C də 1-ə bərabər olacaq. Daha sonrakı sətrə keçəndə A bərabər olacaq A plus B-yə. Baxın, A plus B-yə. A-nın qiyməti 2-dir, B-nin qiyməti də 3-dür. Bizə qaytaracaq 5-i. Amma baxın, bu sətir hələ yerinə yetirilməkdədir. Hələ sətir sona çatmayıbdır. Hələ bu sətirdə icra işləri gedir. Ona görə də bizə növbəti sətirdə lazım olan A dəyişəninə biz 5 yaza bilmirik. 2-ni yazacağıq. İndi A plus C 2 üstəgəl 1. Deməli B bərabər olacaq 2 plus 1-ə, yəni 3-ə. Bizə növbəti sətirdə B lazım olanda mən 3-ü qoya bilmirəm. Ona görə ki, hələ bu sətir icra müddəti bitməyibdir. Ondan sonra C bərabər olacaq B plus C-yə. 3-ün üstə 1 gəldik, oldu 4. İndi sətir sona çatdı. Baxın, sətir sona çatdı. İcra müddəti bitdi. Deməli, A da, B də, C də köhnə qiymətlərini unutdu. Götürdü yeni qiymətini. A5, B3, C də 4 oldu. Daha sonra növbəti sətrə keçdik. A bərabər olacaq, A vurulsun 2-yə. A-nın qiyməti 5 idi. 5-i 2-yə vurduq, aldıq 10. Daha sonra B plus 3-ə. B-nin qiyməti 3 idi. 3-ün üstə 3 gəldik, oldu 6. C bərabər olacaq A plus C-yə. Biz burada A-nın qiymətini 10 götürə bilmərik. Ona görə ki, hələ bu sətir sona çatmayıbdı və A dəyişəni 10 qiymətini götürməyibdi. A plus C deyəndə 5 üstə gəl 4, yazırıq 9-umuzu. Onda C-nin qiyməti olacaq 9. Növbəti artıq sətir icra olundu, bitdi, qurtardı. ABC öz qiymətlərini dəyişdi. Ondan sonra gəldik burada. A bərabərdir A plus 3-ə. Baxın, burada avtomatik, yəni sətir sona çatır və dəyişən öz qiymətini götürəcək. Onun üstə 3 gəldi, oldu 13. Daha A 10 qiymətini unutdu. A bərabərdir A vurulsun 2. 13-ü vurduq 2-yə, aldıq 26. Ondan sonra bax bu ifadəmiz necə olacaq? B bərabərdir B qalıq
A qalıq 3 kimi. Yəni əgər bərabərlikdən sağ tərəfdə hər hansısa bir ifadə varsa, onu ayrıca mötərizədə yazırıq. Deməli onda B-nin qiyməti olacaq 6, sonra qalıq, A-nın qiyməti nədir? 26. 26-nın 3-ə bölünməsindən alınan qalıq. 26-nın 3-ə bölünməsindən alınan qalığımız olacaq 2. 6-nın da 2-yə bölünməsindən alınan qalığımız olacaq 0. Deməli, onda B də bərabər olacaq 0-a. İndi bizə deyir ki, A, B, C-nin qiymətini çap elə. A-nın qiyməti olacaq 26, sonda aldığımız. B-nin son qiyməti 0, C-nin son qiyməti isə 9. Əgər printdə elementlər arasında vergül varsa, nəticəni ekrana çap edəndə elementlər arasında boşluq qoymuş olacağıq. Aydın oldumu? Başa düşdükmü? Kiminsə sualı varmı? İndi buna aid bir sualı sizə verim. Görək cavablarımızı kim necə almış olacaq. Buna aid bir nümunə sualı siz işləyin. Yazırıq A, daha sonra B və C. Yazıram 4, 2, 3. A, sonra B və C yazıram. Yazıram A, qüvvət 2, B, tam bölmə tutalım. Aha, 2 sonra yazırıq C, tutalım ki vurulsun 2. Sonra A, C, B yazıram. Yazırıq tutalım ki A tam bölmə 4, B üstündə 2, C deməli qalıq 5 belə bir şey yazdıq. A indi yazıram B, C, A bərabərdir. A plus 2 sonra B plus A C plus tutalım B. Belə bir şey yazdıq. Ondan sonra A deməli plus bərabərdir. 2 tam bölmə tutalım ki yox 12 tam bölmə 5. Ondan sonra B vurulsun bərabərdir. 15 qalıq 6. Son C plus bərabərdir. A qalıq B. A qalıq B. Print A vergül daha doğrusu B vergül C vergül A. Buyurun nəticələrinizi yazın. Nəticələrinizi daxil edin. Aha, cavablarımızı ardıcıl şəkildə yazaq.
Aha. Belə bir tip misal əvvəl MİQ-in qəbulunda olubdu və ondan sonra qaynaqlanıbdı. Yəni, əvvəlki illərdə bu tipli suallar heç istifadə eləmirdik və işlətmirdik, amma, yəni belə deyək də, eee, ona görə də artıq yəni bu kimi suallara çox güc veririk, çünki qəbulda belə bir sual olub. Müxtəlif cavablar var, müxtəlif cavablar var. Müxtəlif cavablar var. Gəlin bu cavablarımıza uyğun olaraq görək kim doğru yazıb. Həyəcanlı anlar. 18, 9, 4, 2 nəfər, 3 nəfər 18, 9, 4 alıb. 18, 9, 4 cavabımız 18, 9, 4 olmuş olacaq. Gəlin baxaq. Deməli, baxın yoldaşlar, mən başdan izah eləyirəm və xahiş eləyirəm, kim hansı hissəsini başa düşmürsə, ya mikrofonunu açın, mikrofon olaraq sualını versinlər, ya da ki, yəni sualınızı verin, ya da chat bölməsinə yazın. Çünki vacib hissələrdir. İndi gəldik burada. Baxın yoldaşlar, birinci A bərabərdir 4, B bərabərdir 2, C bərabərdir 3-dür. Bu birinci sətri, belə deyək də, bu birinci sətri, belə deyək də, hər birimiz yəqin ki, başa düşürük. Növbətisində A bərabərdir, A üstündə 2, 4 üstündə 2 olacaq 16. Ancaq hələ sətr sona çatmayıb deyənə A 16-nı götürməyibdir. Sonra B bərabərdir, B-nin 2-yə bölünməsindən alınan tam ədəd. 2-nin 2-yə bölünməsindən alınan tam ədəd olacaq 1. Sonra C bərabərdir, C vurulsun 2. 3-ü vururuq 2-yə, alırıq 6. Sətr sona çatdı. A da, B də, C də öz qiymətlərini dəyişdirdi. Oldu artıq A 16, B 1, C də 6. Keçdik növbəti sətrə. A bərabərdir. 16-nın 4-ə bölünməsindən alınan tam ədədimiz olacaq 4. Yəni burada da ona görə də daxil elədik 4-ümüzü. Baxın, 16-nı 4-ə böldük, aldıq 4-ü. Sonra C bərabərdir, bax bunu unutmayın ha. C bərabərdir B üstündə 2-yə. C-mizin B üstündə 2-yə 1-dir. 1 üstündə 2-miz onsuz da olacaq 1. Sonra B bərabərdir. C-nin 5-ə bölünməsindən alınan qalıq. 6-nın 5-ə bölünməsindən alınan qalığımız da olacaq 1. Deməli, A4, B1, C-yə də 1 aldıq. Artıq bu qiymətləri də unutduq. Keçdik növbəti sətrimizə. Növbəti sətrimizdə B bərabərdir A plus 2-yə. 4-ün üstünə 2 gəlirik, bizə qaytarır 6. Sonra C bərabərdir B plus A-ya. 4-ün üzərinə 1 gəlirik, bizə qaytarır 5-i. Sonra A bərabərdir C plus B-yə. C plus B-yə. 1-in üstə 1 gəldik, bizə qaytardı 2. Deməli, A da, C də, B də öz qiymətlərini bu vəziyyətdə dəyişmiş oldu. Daha sonra keçdik aşağıya. A bərabərdir A plus 12-nin 5-ə bölünməsindən alınan tam ədəd. A-nın qiyməti 2-dir. 12-nin 5-ə bölünməsindən alınan tam ədədimiz də olacaq 2. 2-nin üstə 2 gəlirik, bizə qaytarır A dəyişəninin qiymətini 4. Ondan sonra B bərabərdir B vurulsun, yazırıq 15 qalıq 6. B-nin qiyməti bizim üçün 6-dır. Plus, baxın burada bu vurmadır da, vurma işarəsi. 15-in 6-ya bölünməsindən alınan qalıq 3-dür. O da olacaq bizim üçün 6 vurulsun 3 olacaq 18. Daha sonra C bərabərdir C plus A qalıq B. Burada C-nin qiyməti 5-dir. 5 plus A qalıq B. Artıq A-nın qiyməti 4-dür, B-nin qiyməti də 18. Niyə görə? Çünki burada artıq bərabərlikdə hər dəyişən öz qiymətini dəyişib. 4-ün 18-ə bölünməsindən alınan qalığımız 4-dür. 5 plus 4 olacaq 9. Burada tələb olunan ardıcıllığımız birinci B-nin qiyməti 18, daha sonra boşluq, C-nin qiyməti 9, daha sonra boşluq, A-nın qiyməti 4 çap olunmuş olacaq. Aydındırmı? Başa düşdükmü?
Aha. Kimin sualı var? Nəyi başa düşmədik? Hansı ədədin alınmağı sizin üçün doğru olmadı? Yəni ə, və yaxud da ki, yazdığınız yerlərdəki səhvi bilmədiniz. Aha, A necə 4 aldı? A burada A plus 12 bölünsün 5'dir. A'nın son qiymətini 2 almışdıq. 2 plus 12'nin 5'ə bölünməsindən alınan tam ədədimiz 2'dir. Yəni 12'nin içərisindəki 2, 12'nin içində 5 2 dəfədir. 2'nin üstə 2 gəldik. Ona görə də A dəyişəni oldu 4. 2 bölünsün 2. Sətrin birini həll etməmişəm. Aha, burada çox yazmışam mən sətirləri. Yəqin ki, imtahanda bu qədər insafsız yanaşılmaz. Bu da başa düşəsiniz deyənə belə yazılıb. Növbəti mən sizinlə fayl menyusu, new fayla gəlirik. Baxın, bir də var ki, biz ədədləri klaviaturadan daxil edərək müəyyən işi görək. Klaviaturadan nəyisə daxil etmək üçün inputdan istifadə olunur. Input məlumatın klaviaturadan daxil edilməsidir. Məsələn, ədədi daxil edin. Bax, belə bir şey yazırıq, qoşa nöqtə və s. Baxın, bax, input dəyişəni, input komandası ədədin klaviaturadan daxil edilməsi olacaq. İndi mən burada, məsələn, print A yazmışamsa, diqqətli ola burada. Bunu çalışdırmaq üçün F5 düyməsinə vururuq. Bizdən proqramın fraqmentini yadda saxlamağımızı istəyir və deyir ki, ədədi daxil edin. Məsələn, mən 5 daxil etmişəm. Baxın, bax, bu belə çıxardacaq 5. Amma print yazdığıma görə elə çıxardır. Çünki print dırnaqları yeyir. İndi bunu gələn dəfə deyəcəm. Biz, məsələn, əgər mən burada gəlib baxın, A vurulsun 2 yazmış olsam, onda nəticə olaraq ekrana daxil elədiyimizi 2 dəfə təkrarlayıb çıxardacaq. Məsələn, baxın, 5-5 çıxardacaq. Çünki input ilə yazdığımız sətir tipindədir. İndi o barədə daha ətraflı danışacağıq gələn dəfə. Əgər biz istəyiriksə ki, klaviaturadan daxil elədiyimiz tam ədəd olsun, onda biz baxın, bax, bunun əvvəlinə int əlavə eləyirik. Int. Ondan sonra input, bax burada da mötərizəni bağlayırıq. İndi mən burada F5 düyməsinə vursam, baxın bax bizim üçün ədədi daxil edin 5. 5-i 2-yə vurub onu çıxartmış olacaq. Bu nə üçündür? Məsələn, deyirəm ki, daxil elədiyin ədədin 5-ci qüvvətini ekrana çıxardan proqram. A bərabərdir int input, ondan sonra yazırıq pov, məsələn pov, yazıram ki, A vergül, məsələn 5. Daxil elədiyimiz ədədin 5-ci qüvvətini nəticə olaraq ekrana çıxardacaq. Məsələn, 3 yazmışam, 3 üstündə 5-imiz olacaq 243. Məsələn, deyirəm ki, daxil edilmiş ədədin 10%-ni tap. Daxil edilmiş ədədin 10%-ni. Onda A vurulsun 10%. Belə yazaq görək hesablayacaqmı? Məsələn, tutalım yazmışıq, hə, burada faiz işarəsi bizə tanımır. Faiz işarəsi qalıqdır. Onda 10 bölünsün 100 kimi yaza bilərsiniz. Yəni 10 bölünsün 100 kimi yazıb hesablaya bilərik. İndi biz bunu ekrana çıxardanda, F5 düyməsinə vuranda, məsələn, yazmışam 20. Onda bizim üçün 2-ni, 2.0-ı nəticə kimi ekrana çıxartmış olacaq. Daha sonra biz nə yaza bilərik? Yəni burada daxil elədiyimiz ədəd ilə bağlı hər hansısa bir hadisələr deyəndə int input yazırıq. Məsələn, daxil elədiyimiz ədədin rəqəmlərini çap etmək istəyirsinizsə, onda ulduz A yazmağınız kifayətdir. Daxil elədiyiniz rəqəmlərin ədədləri arasında boşluq qoyaraq çap edən proqram fraqmenti. İndi F5 vururuq. Onda baxın, daxil eləmişəm. Baxın, belə bir ədəd. Hə, burada
input yox, int yazmalıyıq. Onda int yazmalıyıq burada. Input yox, o zaman int yazmalıyıq ki, int yox, input yazmalıyıq. Məsələn, gəlin yazaq. Baxın, belə bir şey yazdıq. Onda daxil elədiyimiz ədədin rəqəmlərini aralarında boşluq qoyaraq çap etmiş olacaq. Bəzən daxil etdiyimiz ədədin, yəni tam ədədin rəqəmlərinin cəmi deyir. İndi biz bugün öyrəndiyimizə görə bunu, məsələn, deyirəm, belə bir şey yazıram. Daxil elədiyimiz ədəd 3 rəqəmli ədədin. Məsələn, bura yazıram ki, mütləq 3 rəqəmli olsun. 3, bircə dəqiqə, gəlin bura yazaq. 3 rəqəmli ədəd söhbət. Biz bugünlərin 3 rəqəmli ədədə baxaq. 3 rəqəmli ədədin. 3 rəqəmli ədədi daxil edin. Bax, belə bir şey. Sualım da belədir ki, deyirəm ki, daxil edilmiş ixtiyari 3 rəqəmli ədədin rəqəmlərinin cəmini tapsın. Məsələn, 3, 142 yazmışamsa 3 plus 4 plus 2 yazsın. Baxın, yoldaşlar, biz 342-dən 3-ü almaq üçün necə yaza bilərik? 342 tam bölmə 100 yaza bilərəmmi? Onda 342-ni 100-ə böləndə 3-ü alırıq. Daha sonra 4'ü almaq üçün 342 tam bölmə 10, sonra qalıq 4 yaza bilərəmmi? Yəni, baxın, 342-din tam bölmə 10, ondan sonra da yazdım, baxın, 342 10-a böləndə 34, 34-ün də 10-a bölünməsindən alınan qalığımız olacaq 4. 342-dəki 2-ni almaq üçün isə 342 qalıq nə yazıram? 10 yazırıq da. Qalıq 10 yazanda bizə 2-ni qaytaracaq. Düzdür? Bax, bunu düzdür uzun qaydalarla yazırıq. İrəlidə biz bunu biraz da qısa qaydalarla yazmağı öyrənəcəyik. Amma hələlik belə öyrənək. Onda necə yazırıq? Onda daxil elədiyimiz ədədin rəqəmləri x bərabərdir a. Nə yazdım? Tam bölmə 100 yazdım. Sonra y bərabərdir mötərizədə a, tam bölmə 10. Sonra nə yazdım? Qalıq yazdım ki, təzədən 10. Z bərabərdir a, yazdım ki, qalıq 10. A, qalıq 10. İndi bizə cəmi deyirdi də. Print x plus y plus z. Enter düyməsinə vursaq və F5 düyməsini daxil etsək, görək biz alırıqmı? 342 yazdıq, cavabımız olacaq 9. Deməli, həqiqətən də daxil elədiyimiz ixtiyari ədəd üçün bunu ödəyəcək. Amma 3 rəqəmli ədəd üçün ödəyəcək. İrəlidəki dərslərimizdə biz bunun bütün rəqəmlər üçün olanını da sizinlə öyrənmiş olacağıq. Deməli, baxın, biz belə proqramlar yaza bilərik. Yəni, bugün öyrəndiyimiz dərsin içərisində, məsələn, daxil etdiyimiz 3 rəqəmli ədədin rəqəmlərinin hasilini, məsələn, biz burada yaza bilərik. Rəqəmlərinin hasilini yaza bilərik. Məsələn, biz baxın, vurduq, bizə qaytaracaq, məsələn, belə yazdıq, bizə qaytaracaq 8-i. Aha, aydın oldu mu? Hər kəs başa düşdümü? Bu da bizim, belə deyək də, bugünkü dərsimiz üçün ayrılmış, belə deyək də, bugünkü dərsimiz üçün olan, belə deyək də, izahdır. Ümid edirəm ki, hər biriniz üçün anlaşıqlıdır, yəni hər biriniz üçün başa düşüləndir. Bu ilk dərsimizdir. İlk dərsimiz həqiqətən çox önəmlidir. Python'ın demək olar ki, hər bir hissəsində bu vacibdir. Olduğu zaman belə bununla bağlı ev tapşırığı nə verəcəmsə qrupa əvvəlcədən yazacağam. Sağ olun, sağlıqla qalın. İnşallah növbəti həftənin 4-cü günü 16:00 görüşərik. Sağ olun, var olun.